Cəlilabad rayon Göytəpə şəhərində 1-ci Qarabağ müharibəsi şəhidi 777-nin kəşfiyyatçısı Əşrəf Hüseynovun 28-ci ilə anım günü qeyd edilib. Regional TV-nin məlumatına görə, Əşrəf Əlioğlu Hüseynovun anım mərasimində şəhidin doğmaları Cəlilabad rayon icra hakimiyyətinin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdürü Füzuli Cəfərov və Göytəpə şəhər sakinləri yaxından iştirak ediblər. Şəhidin məzarı ziyarət olunub, ətrafına tərgüllər düzülüb və ruhuna dualar oxunub. Qeyd edək ki, şəhid Əşrəf Hüseynov 1975-ci ildə Cəlilabad rayonunun Göytəpə şəhərində anadan olub. O, oxuduğu tibb məktəbini yarıda qoyub könüllü olaraq vətənin müdafiəsinə yollanıb. Əşrəf Hüseynovun döyüş yolu Füzuli Tərtər istiqamətində gedən döyüşlərdən keçib. 1994-cü ildə Tərtərin qapanlı istiqamətində gedən döyüşlərdə Əşrəf Hüseynov qəhrəmancasını döyüşərək şəhid olub. Şəhidin nəşi Göytəpə şəhərində dəfn olunub. Allah rəhmət eləsin. Murad Göytəpəli İlham Seyfiyev, Regional TV Göytəpə.